Salam, hörmətli kanal izləyicilərimiz. Bu gün biz sizə Qalan şəhərində 7 mərtəbəli yeni tikilili Lifli binanın 4-cü mərtəbəsində original 2 otaqlı mənzil təqdim edirik. Dəhlizindəyik. Dəhlizin mətbəxi sanitar qovşağı isti döşəmədir. Dəhlizə girəndə sol tərəfdə sanitar qovşağı yerləşir. Təmirdən yeni çıxıb. Original 2 otaqlıdır. Yataq otağı, qonaq otağı və mətbəxi və bir-bir hamısını sizə göstərəcəm. Qiymətdə çox münasibdir, döşəmə laminatdır, kombi xəttləri çəkilib. Bina yeni tikilib, binada su, qaz, işıq, kanalizasiya xəttləri var. Lifti hazır işdə vəziyyətdə. Xırdalan şəhəri mərkəzi hissə Tenkomun yaxınlığında yerləşir. Bu qonaq otağı TV-sindən hazırdır. Deməli, qonaq otağını gördük. Burada belə bir mətbəxtdir. Təbii ki, bu əşyaları çıxartacaqlar. Mətbəxini görürsünüz. Mətbəxin qarşısında balkondur. Belə bir balkonu var. Mətləq olan hissələr hamısı isti döşəmədir. Və burada yataq otağıdır. Ümumi sahə 47 kvadrat təmirli mənzil, qiyməti 47 min manat, nəqdi pula satılır, nisiyə kreditə verilmir. Ətraflı məlumat üçün 055-070-375-21 sayılı telefonla əlaqə saxlaya bilərsiniz. Satışa çıxan yeni evləri izləmək üçün kanalımıza abunə olub, bildirişləri açmaq unutmayın, sağ olun.